Azərbaycan və Türkiyə hərbçilərinin iştirakı ilə keçirilən qardaş yumruğu birgə təlimində gecə və məhdud görmə şəraitində müxtəlif tapşırıqlar icra edilib. Müdafiə Nazirliyindən verilən məlumata görə, təlimin bu mərhələsində şərti düşmənlə bilavasitə təmas vəziyyətində onun texnikasının və canlı qüvvəsinin məhv edilməsi tapşırıqları yerinə yetirilib. Qoşunların qarşılıqlı əlaqədə fəaliyyətləri zamanı döyüş uzlaşmasının təmin edilməsi, idarəetmənin təkmilləşdirilməsi, təcrübə mübadiləsi və şəxsi heyətin peşəkarlığının artırılması məqsədi ilə keçirilən təlimdə hər iki ölkənin hərbi qulluqçuları yüksək peşəkarlığı nümayiş etdirirlər.